Bakıda 50-yə yaxın ölkənin xüsusi xidmət orqanlarının nümayəndələrinin iştirakı ilə qlobal nəqliyyat şəbəkələrinin təhlükəsizliyinə yönələn müasir çağırışlar mövzusunda 2-ci Bakı Təhlükəsizlik Forumu keçirilib. Forum Dövlət Təhlükəsizliyi Xidmətinin təşkilatçılığı ilə baş tutub. Tədbirdə Prezident İlham Əliyevin forum iştirakçılarına müraciəti səsləndirilib. Xidmət rəisi general-polkovnik Əli Nağıyev bu ilki forumun COP29 ərəfəsində keçirilməsinin təsadüfi olmadığına diqqət çəkib. Enerji resurslarının daşınmasında istifadə olunan nəqliyyat xətlərini hədəfləyən terror təxribat aktlarının qlobal xarakterli iqtisadi və ekoloji fəlakətlərə səbəb ola biləcəyindən bu istiqamətdə birgə səylərin daha da gücləndirilməsinin zəruriliyindən danışıb. Konfransın qlobal nəqliyyat dəhlizlərinin təhlükəsizliyinin üzləşdiyi risklərlə mübarizədə ortaq fəaliyyətin formalaşdırılmasına töhfəsini verəcəyi vurğulanıb. Tədbirin sonunda Prezident İlham Əliyevin təşəbbüsü ilə Bakı Təhlükəsizlik Forumunun Bakıda daimi əsasda fəaliyyət göstərəcək katibliyinin yaradılmasının iştirakçı ölkələr tərəfindən yekdilliklə dəstəkləndiyi bildirilib.